Fransanın təyyarə istehsal edən Airbus Exo Alpha şirkəti 2030-cu ilə kimi ekologiyanı çirkləndirməyəcək təyyarələrin istehsalına başlayacaq. Bu barədə şirkətin CEO-su Sandra Borchschaffer şənbə günü etdiyi bir çıxışında məlumat verib. Sandra Schaffer'in sözlərinə görə 2030-cu ildə CEO-su olduğu şirkət bölgəsəl uçuşları yerinə yetirmək üçün 100 sərnişin tutumu olan təyyarə istehsalına başlaya bilər. 2050-ci ilə qədər təyyarə istehsalçıları karbon tullantılarını 50%-ə qədər azaldacaqlar. Günsoy Abbas, Namiq Rızasoy, Yenilik Gündəlik bilgi paylaşımı üçün.